Hamıya salam, mən Gülyə Möhrə, sevimli dad kanalıma xoş gəlmisiniz. Mən bugün çox asan və ətirli, demək olar ki, unsuz, yağsız və yumurtasız borani piroqu hazırlayacağım. Əgər dadına soruşursunuzsa, dadından və ətrindən heç də şübhəniz olmasın. Burada gördüyünüz ərzaqların düzgün qaydasını videomun açıqlama hissəsində yazacağım və bugün mən götürmüşəm borani və qabığını soymuşam. Sonra qatıq, manlı, şəkər tozu, limon, limonun suyu və qabığı bizə lazım olacaq. Qabartma tozu və üzərinin şərbəti üçün bizə su lazım olacaq. İndi isə keçək hazırlanma qaydasına. Boraniləri süzgəcin iri gözündən keçirdirik. Gördüyünüz kimi bu qaydada uzun-uzun və sonra isə şəkər tozunu, mannanı və qatığı əlavə edirik. Ardınca da qabartma tozunu əlavə edirik. Və sonra bir ədəd limonun qabığını süzgəcin iri gözündən keçirdirik. Beləcə limonun qabıqlarını qarışımın üzərinə əlavə edirik. Sonra isə əlavə etdiyimiz bütün ərzaqları yaxşı-yaxşı qarışdırırıq. Piroqu pişirəcəyimiz qabın hər tərəfini kərə yağı ilə yağlayırıq. Qarışımı qaba əlavə edib, üzərinə və kənarlarına düzəliş veririk və əvvəlcədən isidilmiş 180 dərəcəli sobada 45 dəqiqə bişiririk. Bu vaxt ərzində biz piroqumuzun şərbətini hazırlaya bilərik. İndi isə piroqumuzu əvvəlcədən isidilmiş sobaya ötürə bilərik. Şərbət üçün bizə lazım olacaq adi su, şəkər tozu və bir ədəd limonun suyu. Yaxşı-yaxşı qarışdırdıqdan sonra qazın üzərində qaynara düşdükdən sonra hardasa 2-3 dəqiqə qaynadırıq. Şərbətimiz 2-3 dəqiqədir ki qaynayır, artıq qazı söndürə bilərik. Artıq piroqumuz da hazırdır və şərbəti piroqun üzərinə əlavə edirik. Kənarda gözləyirik ki, piroq şərbəti canına çəksin. Canına çəkdikdən sonra istədiyiniz şəkildə kəsib süfrəyə verə bilərsiniz. Və yanında da azərçay olsa pis olmaz. Bugünlük bu qədər. Əgər bu resepti bəyəndinizsə, kanalıma abunə olmağı unutmayın. Aşağıda da öz fikirlərinizi yazmağı yaddan çıxartmayın. Bu videomu paylaşın ki, başqaları da baxıb fayda götürə bilsinlər. Sağ olun, sağlıqla qalın. Yeni videolarımda görüşənə dək. İzlədiyiniz üçün təşəkkür. Hazırlayan hər kəsə xoş olsun.